vaxtınız xeyir. Probleminizi hər zaman işıqlandırmağa hazır olan komandamız bugün də sizin üçün qaranlıq qalan məqamlara aydınlıq gətirəcək. Siz də bizə müraciət edin ki, probleminizi işıqlandıraraq onun həllinə kömək edək. Problemini bizimlə məktub şəklində bölüşmək istəyənlər üçün ünvanımızı təqdim edirik. Nərimanov rayonu, Əhməd Rəcəbli küçəsi 221. Məktubda probleminizlə yanaşı ad və soyadınızı, şəxsiyyət vəsiqənizin seriya və nömrəsini və təbii ki, əlaqə telefonunuzu qeyd etməyi unutmayın. Həmçinin bizim 055 510 0202 qaynar xəttimizlə də əlaqə saxlaya bilərsiniz. Hazırda Azərbaycanda 600 mindən çox əlil var. Rəsmi statistikaya əsasən, əlillər ölkə əhalisinin təxminən 6%-ni təşkil edir. Ölkəmizdə əlilliyi olan insanların işə qəbulunda problemlər yaşanır. Elə verilişimizə müraciət edən Samux rayon sakini Elnur Quliyevi də məhz bu məsələ narahat edir. Birinci qrup əlili olan vətəndaş işsizlikdən əziyyət çəkən əlillərin problemini bizimlə bölüşüb. Daha ətraflı Şəbnəm Xeyrulla danışacaq. Samux rayonunun Ləki kəndindən olan Elnur Quliyev həqiqi hərbi xidmətini cəbhə bölgəsində keçib. 2003-cü ildə hərbi xidmət vəzifələrinin yerinə yetirilməsi zamanı aldığı xəsarətlər nəticəsində o, hər iki gözünü itirib. Elnur hazırda birinci qrup əlildir. Dediyinə görə, bugün dövlətin əlillər üçün nəzərdə tutduğu bir sıra proqramlardan yararlanıb. İki gözümü itirdim, iki gözüm görmür tamamilə. Türkiyədə müalicə olmuşam. 3 dəfə Türkiyə devlət göndərib, devlət vəsaitli şotuna, devlət hesabına. Sonraki həyatımda belədir, qardaşım. Bax, o günə mən Samux rayonunda yaşayıram. Evlə təmin olunmuşam. 2 otaqlı mənzillə təmin olunmuşam. Lifan markalı maşınla təmin olunmuşam. Amma bununla belə Elnur Quliyevin narazılıqları da var. Narazılıqlarını isə təkcə öz adından deyil, bütün özü kimi birinci qrup əlillərin adından səsləndirir. Hamısının etirazıdır, hamısının sözüdür bu, mənim yox və birinci qruplarım. Bizə məşğulluqda heç bir məşğulluq proqramlarından yararlana bilmərik. Heç birindən kateqoriski qadağandır. Mən kənddə yaşayıram. Mən bu vəziyyətimdən özümü hara gəldi soxuram, palçıq, kanal, nə bilim mən, dərə, təpə dolanım, balalarımı dolandırım. Hamı da bilir, məni bütün Samux rayonun deyək ki, çox səz tanıyır, gəncə də tanıyırlar. Mən əziyyətlə, kət təsərrüfatından dolanan adamım. Elnur Quliyev həmçinin əlilli pensiyasını 110 manat azaldığını da iddia edir. Baxmayaraq ki, aldığı təqaüddə artım olduğunu da dammır. Şikayətçinin problemlərinə işıq salmaq üçün əmək və əhalinin sosial müdafiəsi yanında Dövlət Sosial Müdafiə Fonduna müraciət etdik. Fonddan bizə bildirdilər ki, Elnurun ona yönələn sosial ödənişin azalması ilə bağlı qeyd etdikləri yanlışdır. Bu kateqoriyadan olan vətəndaşlara sosial ödənişlərdə ildən ilə yalnız artımlar edilir və bu ödənişlərin azaldılması heç bir halda baş verə bilməz. Elnur Quliyevə yönələn sosial ödənişlərdə də azalma deyil, əslində artım baş verib. Belə ki, 2021-ci ilin əvvəlindən pensiya qanunvericiliyində edilmiş dəyişiklik nəticəsində onun pensiyasına 110 manatlıq əlavə ləğv olunsa da, əvəzində ona yönələn təqaüd 150 manat artırılıb və 400 manata çatdırılıb. Bununla yanaşı, pensiyası bu ilin əvvəlindən indeksləşdirilərək 251 manat 81 qəpiyə çatdırılıb. Yəni, nəticə etibarilə Elnur Quliyev 2020-ci ildə pensiya və təqaüdlə birgə 587 manat 70 qəpik alırdısa, 2021-ci ilin əvvəlindən 651 manat 80 qəpik alır. Göründüyü kimi ona yönələn sosial ödəniş azalmayıb, əksinə artıb. O, pensiyasının üzərində 3 uşağının hər biri üçün edilmiş əlavələri də alır. Şikayətçinin məşğulluq məsələsinə görə narazılıqlarına gəlincə, bu şikayətlərlə Dövlət Məşğulluq Agentliyinə üst tutduq. Qurumdan bildirildi ki, Elnur Quliyev məşğulluq alt sistemində iş axtaran kimi qeydiyyatdadır. Vətəndaşın birinci qrup əlilliyi var, əmək qabiliyyətsizdir. Bu səbəbdən vətəndaşı özünü məşğulluq proqramına cəlb etmək və ya işlə təmin etmək mümkün olmayıb. Qeyd edək ki, özünü məşğulluq proqramı əmək qabiliyyətli işsiz şəxslərin dövlətin dəstəyi ilə özünü işlə təmin etməsinə şərait yaradır. Proqramın əsas şərtlərindən biri müraciət edən vətəndaşın işsiz statusunun olmasıdır. Məşğulluq haqqında qanuna əsasən işsiz şəxs
işi və qazancı olmayan, işə başlamağa hazır olub, müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi orqanda, qurumda işsiz kimi qeydiyyata alınan, əmək qabiliyyətli yaşda olan, əmək qabiliyyətli şəxs hesab olunur. Əmək zəmanəti verilməyən əlilliyi olan şəxsləri məşğulluq haqqında qanuna əsasən işsiz kimi qeydiyyata almaq mümkün olmadığından həmin şəxslər proqrama cəlb oluna bilmir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tabeliyində Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin tibbi ekspert komissiyaları tərəfindən əmək qabiliyyətini tamamilə itirmiş və psixi-ruhi pozuntular səbəbilə əlilliyi olan şəxslərə əmək zəmanəti verilə bilmir. Digər hallarda isə bütün əlilliyi olan şəxslərə əmək zəmanəti verilir və həmin şəxslər özünü məşğulluq proqramının icrası zamanı üstün hüquqa malikdirlər. Əmək bazarı və sosial müdafiə məsələləri üzrə Milli Observatoriyaya da bu mövzu ilə bağlı üst tutduq. Qurumun mətbuat katibini eşidək. Əmək bazarı və sosial müdafiə məsələləri üzrə Milli Observatoriyanın fəaliyyət istiqamətlərindən biri də əlilliyi olan şəxslərin əmək bazarına çıxış, məşğulluq imkanlarının artırılması üçün innovativ layihələrin hazırlanmasıdır. Bu istiqamətdə ilk addım kimi artıq Milli Observatoriya tərəfindən Virtual İnnovasiyalar Parkı layihəsi hazırlanır. Bu virtual platforma əlilliyi olan şəxslərin inklüziv əsasda məşğulluğuna, onların biznes ideyalarının, innovativ təklif və təşəbbüslərinin, startaplarının üzə çıxarılaraq reallaşdırılmasına, habelə onlayn satış imkanlarının artırılmasına dəstək verəcək. Hər bir istifadəçi üçün fərdi elektron kabinetin yaradılması nəzərdə tutulub. Bu vasitə ilə əlilliyi olan şəxslər həm də onlayn kitabxanalardan asudə vaxtlarını səmərəli keçirmələri üçün virtual şəraitdən istifadə edə biləcəklər. Virtual İnnovasiyalar Parkında onlar üçün təlim-tədris, beynəlxalq konferanslarda iştirak, onlayn psixoterapiya və psixoloq məsləhəti imkanlarının yaradılması, əlilliyi olan şəxslərin ideya bankının formalaşdırılması və s. da nəzərdə tutulub. Layihənin həyata keçirilməsi ilə bu kateqoriyadan olan şəxslərin bərabər imkanlar əsasında məşğulluğu təmin olunacaq, əmək bazarına və sahibkarlıq fəaliyyətinə cəlb edilməsi həyata keçiriləcək. Ümid edirik ki, adı çəkilən layihənin icrasından sonra Elnur Quliyev də istədiyi işlə təmin olunacaq və daha bu qəbildən olan şikayətlərə rast gəlməyəcək. Qubanın yuxarı digah kənd sakinləri də bugündən etibarən onlara verilən vədi səbirsizliklə gözləyəcəklər. Kəndlərinin qazlaşdırılacağı günün illərdir həsrətini yaşayan sakinlərlə həmkarım Rauf Əhmədov görüşüb. Qubada təbii qazın yoxluğundan əziyyət çəkən yaşayış məntəqələrindən biri də yuxarı digah kəndidir. 1000 nəfərə yaxın sakini olan bu kənddə heç vaxt mavi yanacaq olmayıb. 2 il öncə kəndlərinin qazla təmin ediləcəyini eşidən yuxarı digahlıların sevinci yerə göyə sığmırdı. Lakin ərazidə aparılan qaz çəkilişi Ərməki kəndini əhatə etsə də bu kəndə çatanda işlər dayandırılır. Elə kəndin girişindəki qaz xətti də bunu bir daha sübut edir. Yerli sakinlər bildirir ki, kəndə qaz çəkilməməsinə səbəb kimi layihələndirmə işlərinin aparılmaması göstərilib. Amma onlara söz verilib ki, yaxın zamanda yuxarı digah kəndi də mavi yanacaqla təmin ediləcək. Lakin 2 il öncə verilən söz elə sözdə qalıb. Hazırda sakinlər yanacaq mənbəyi kimi odundan istifadə edirlər. Bu isə hər il ekologiyaya ciddi ziyan dəyməsinə səbəb olur. Bizim kənddə bir situasiya alınıb ki, çox qəribə və gülməlidir. Nədir məsələn? Məsələ ondan ibarətdir ki, biz Ərməki kəndi ilə digah kəndi birləşib, torpaqlar birləşib, çəpər-çəpərə yerləşib yəni. Ora qaz çəkiblər, bizim kəndə qaz vermirlər. Hələ bir ki, qonşu evdə qaz var, bizim kənddə qaz yoxdur. Bu da təbii olaraq ki, insanların narazıçılığına, kəndlər arasında bir-birindən nifaq düşür, insanların narazılığına səbəb olur. Ona görə də biz dəfələrlə müraciət eləmişik, qaz idarəsindən deyirlər ki, sizin layihəviz yoxdur. Qonşu kəndə gəlib, qaz çəkilib, ana liniya gəlib. Buradan buraya 1 kilometrə yerdəmsən, yuxarı Alış kəndi də var bizdə, 3 kilometr aralı. 2 kənd burada qalmışıq, qaz çəkilmir. Nə problemdir, nə məsələdir, ildən ilə keçirilir, uzadılır. Bugün artıq gəlib görürsünüz, 2 il bundan qabaq artıq gəlib bu kəndə dayandırıb, bu kənddə qaz yoxdur. Kütlə, cəmaat üzün tutur meşəyə. Mən təxminən bu demək ki, kəndin bir ildə bu əraziyə vurduğu ziyan təxminən 20 hektardan çox olar ki, meşələri belə kütləvi sürətdə qırıb yandırırlar. Onlar da məcburdurlar. Ya həyətlərindəki ağaçları yandırırlar, ya da məcburdurlar, üst tutarlar meşələri. Ona görə indiki artıq 21-ci əsr qutarırsa artıq. Yenə də ki, artıq bu problem həll olunur bu kənddə. Mən də bu kütlənin bir sakini kimi, bu kəndin bir sakini xahiş edirəm ki, bu məsələni həll etmək lazımdır.
Sakinlərin sözlərinə görə odun əldə etmək də bir ayrı dərddir. Yaxınlıqdakı meşə sahəsi qoruq olduğu üçün odunu uzaq məsafədən gətirmək məcburiyyətində qalırlar. Bu isə onlara maddi baxımdan baha başa gəlir. Qeyri mümkündür meşələrə yaxınlaşmaq. Ona görə ki, Ekologiya Nazirliyi icazə vermir işlərə. Onların da öz meşələrini qorumaq borclarıdır, icazə vermir. Haqlı olaraq deyir, yanacaq kimi qazdan istifadə etmək lazımdır. Yəni bizə müraciət eləməyin. Qırma sahələri açılanda olur. Ona da hər adamın əli çatmır. Gətirməyə, o da vəsait tələb eləyir, çətindir məsələ. Vallahi hamımız da qarşılı idim, minnətli idim, təvəqqəli idim. Biz üçün qazı əncam eləyir, odun çatıra bilimdir o. O uşaqlarım orada odunsuz, ucaqsız, üzüm burada zülümdə. Çətin bir vəziyyətdir. Çöldən qırma tutarlar, qırmaq adam da yoxdur. Hardan bəs mən alım ki, hardan mən oğlu uşağımı, öyümü, ailəmi dolandırım. Odun problemi qardaş, qaz yoxdur. Məşələyə qırırıq. 3 ilə 3 dənə cərimən var. 870 manat 70 qəpik. Bir maşın olduğuna yazılan cərimədir. Qardaş, düşsün də baxın. 3 ilə 3 dənə cərimən. Eyni. Sakinlərin qaz problemi ilə bağlı Quba rayon icra hökumətinə məlumat verdikdən sonra əraziyə icra başçısının birinci mavini Tariyel İbrahimov və Xaçmaz Regional Qaz İstismar İdarəsinin əməkdaşları gəldilər. Sakinləri dinləyən Tariyel İbrahimov bildirdi ki, rayon icra başçısı tərəfindən kəndin qazla təmin edilməsi üçün bütün qurumlara müraciət edilib. Lakin rəsmi şəxslərin cavabı sakinləri qane etmədi. Biz bu ayətləri çox eşitmişik. Ona görə də sizin dediklərinizə biz inanmırıq. Yığılmışıq bura ki, ictimailəşdirək. Qoy prezident olsa da prezidentimizə də bir dənə məktub yazar. Baxın bizim kimi bizim deyilək. İnanıb, inanmamaq vətəndaş kimi sənin hüququndur. Sağımızın cənab başçı prezident administrasiyasına yazılıb, göndərilib, tərk et. Nazirlər Kabinetində bir də hələ öz nazirliyində də. Yəni Ziyəddin müəllim son 2 il ərzində bəlkə 50 də məktuba qaldırıb ki, yuxarı digər kəndində yol belə, qaz belə, ulus məktəbələr. Məsələ ilə bağlı Azəriqaz İstehsalat Birliyindən isə bildirildi ki, yaşayış məntəqələrinin təbii qazla təmin edilməsi regionların sosial-iqtisadi inkişafı dövlət proqramı çərçivəsində mərhələli şəkildə həyata keçirilir. Yuxarı digər kəndi artıq qazla təmin ediləcək məntəqələrin siyahısındadır. Qeyd olunan yaşayış məntəqəsində qazlaşdırılması eyni zamanda regionların sosial-iqtisadi inkişafı dövlət proqramı çərçivəsində mərhələli şəkildə icra oluna bilər. Hesab edirik ki, yaxın vaxtlarda bu yaşayış məntəqəsində də qazlaşmanı bu proqram çərçivəsində təmin etmək mümkün olacaqdır. İnanırıq ki, verilən söz əməldə təsdiqini tapacaq. Bununla da sakinlərin mənzilləri təbii qazın istisinə qızınacaq. Problem verilişinə baxırsınız. Xatırlatmaq istərdim ki, Azərbaycanın müxtəlif bölgələrində yaşayan vətəndaşlarımız üzləşdiyi problemi anındaca telefonlarının kamerasına çəkərək verilişimizin 055 510 0202 qaynar xəttinin WhatsApp nömrəsinə göndərə bilərlər. Amma nəzərə alın ki, video görüntünü çəkərkən telefonunuzu mütləq üfüqi, yəni horizontal vəziyyətdə tutmalısınız. Əminəm ki, bir çoxlarınız Lənkəranın Lerik istiqamətində ən sonuncu kəndi olan Təngivanda olmuşsunuz. Elə həmkarım İlkin Abbas da yenicə həmin kənddən qayıdıb. O, kəndin gözəlliklərini görüb, seyr etməklə yanaşı sakinlərin problemini işıqlandırmağa çalışıb. Təəccüblüsü odur ki, təmiz havası, fauna və floranın gözəlliyi ilə məşhur, oksigenlə zəngin olan bu kəndin sakinləri havasızlıqdan əziyyət çəkirlər. Bir ağacın kölgəsi. Yəqin ki, xüsusilə kənddə yaşayanlar ağac kölgəsinin verdiyi xoşbəxtliyi çox yaxşı bilir. Amma nədənsə səfər etdiyimiz bu kəndin sakinləri ağacın kölgəsində dayanıb dincəlməkdən məhrum olublar. Problemin qaynar xəttinə ünvanlanan növbəti müraciət bizi Cənub Mirvarisi adlandırılan Lənkəran rayonunun Təngivan kəndinə apardı. Səfalı təbiəti ilə göz oxşayan bu dağ kəndi rayon mərkəzindən düz 15 kilometr uzaqlıqda yerləşir. Təbiətlə iç-içə yaşayış üçün ideal məkan olan bu kəndin hava problemi var. Bəlkə də İndi hamıda sual yaranacaq ki, dağlar qoynunda olan bu kəndin hava ilə bağlı nə problemi ola bilər ki? Elə isə sakinlərin havasızlıqdan boğulmalarının səbəblərinə keçək. Səbəbi isə gördüyünüz bu karxanadır. Karxanadan ətrafa yayılan tozanaq kənd sakinlərinin yaşayışını əməlli müşkülə çevirib. Ağac kölgəsini kənara qoyaq. Burada ən pisi odur ki, Təngivanlılar evlərinin pəncərəsini açıb otaqlarını havalandıra da bilmirlər. Bizim indi yaşımız keçib 65-66 yaşımızdır. Ancaq bizim körpələr gələcəkdə hamısı vərəm olacaqlar. Bu tozlar hamısı varam xəstəlik gələcək uşaqlar. Çoxunu da tutub edəm. Çayı 6 metrə qazıb, su qalxmır. Hamısı yandı, məhv oldu.
Ne kadar ağac vardı? Təbiyyata ne kadar ziyan vurdular? Çarxana bizim evimizin 100-150 metre məsafəsindədir. 50 metrinə 150, 50 metr. Bəli, bəli, 100 metre məsafədədir. Bizim yaşayışımız cəhənnəmə dönüb də burada. Nə həyətdə gəzməyimiz mümkündür. Evdə körpə uşaqlar var, biz onları həyətə çıxardıb bu istidə bir ağacın kölgəsində oturda bilmirik. Toz, duman hər tərəfi qurub. Ağacların yarpaqlarına əl vuranda hamısı tozdur istər. Hə, bu kənddə bir çay da var. Adı da Lənkəran çayı. Kənd sakinləri əzəldən bəri bu çaydan sərinləmək məqsədi ilə istifadə etsələr də, karxana sakinlərin bu tərəfdən də yolunu bağlayıb. Hətta bu çayda çimmək artıq kənd cəmaatının arzusuna çevrilib. Daş karxanası yaşayış evlərinə çox yaxın məsafədə yerləşir. Bir sözlə hər evdən açılan pəncərə birbaşa karxanaya açılır. Kənd sakinlərinə məxsus feyxua bağları da karxana ucbatından yanaraq quruyub. Evdə əyləşmə olur, mümkün deyil. Toz torpaq hər yeri basır. Çayda heç kim, əvvəllər uşaqlar hamısı çayda çimərdi. İndi heç kim çayın yaxınına gedə bilmir. Hər yer toz içindədir. Pis gündədir. Buna nə deyərlər? Məsələ ilə bağlı Lənkəran rayon icra hakimiyyəti ilə əlaqə saxladıq. Dərhal rayon icra hakimiyyəti tərəfindən məsələ araşdırıldı. Və araşdırmadan sonra məlum oldu ki, sən demə həmin ərazi sakinlərin dediyi kimi daş yox, qum çınqıl karxanası imiş. Həmçinin müəyyən edildi ki, sözü gedən ərazidə 2014-cü ildən Profqa şirkətinə məxsus qum çınqıl karxanası fəaliyyət göstərir. Karxana ümumilikdə 7 hektar ərazini əhatə edir və hüquqi sənədləri var. Karxananın fəaliyyəti ilə bağlı müvafiq dövrlərdə yoxlamalar aparılıb və fəaliyyətin normativlərə cavab verildiyi təsdiqlənib. Eyni zamanda aidiyyatı təşkilatlar tərəfindən onların işinə nəzarət edilir. Lənkəran rayon icra hakimiyyətindən həmçinin onu da bildirdilər ki, bu karxana ekoloji mühitin korlanmasına səbəb olmur. Həmçinin kənd sakinlərinin istəyi ilə ərazidə əkilmiş ağacların suvarılması karxana tərəfindən həyata keçirilir. Problemi Ekologiya və Təbii Sərvətlər Nazirliyinə də çatdırdıq. Dövlət Mineral Xammal Ehtiyatlarından İstifadə Agentliyi problemə aydınlıq gətirdi. Lənkəran şəhərinin və 21 kənd yaşayış məntəqəsinin dayanıqlı və sabit içməli su təminatını həyata keçirən Xambolan Lənkəran magistral su kəmərinin təhlükəsizliyinin təmin edilməsi məqsədi ilə Lənkəranca qum çınqıl yatağında fəaliyyət göstərən 4 yer təki istifadəçinin icazə sənədlərinin müddəti Dövlət Mineral Xammal Ehtiyatlarından İstifadə Agentliyinin İdarə Heyətinin 29 Mart 2020-ci tarixi 08-21 nömrə qərarı ilə sözü gedən magistral su kəmərinin təhlükəsiz ərazi köçürülənə qədər müvəqqəti dayandırılmışdır. Hazırda Lənkəranca qum çınqıl yatağında qanun qüvvədə olan icazə sənədi əsasında fəaliyyət göstərən yer təki istifadəçi mövcud deyildir. Qeyd olunan hal ilə bağlı bildirdik ki, agentliyin nümayəndələri tərəfindən həmin əraziyə təkrar monitorinq keçirilməsi və qanunvericinin tələbinə uyğun olan tədbirlərin görülməsi nəzərdə tutulmuşdur. Bəli, problemin həlli üçün ərazidə yenidən monitorinqlər keçiriləcək. İnanırıq ki, Təngivanlıların bu problemi yaxın zamanda öz əlini tapacaq. Tezliklə bu kəndin sakinlərinə toz torpaqdan uzaq, təmiz havası olan bir həyat arzu edirik. Problem verilişində bugünlük sizinlə bölüşmək istədiyimiz bunlardır. Şikayətləriniz üçün daim açıq olan qaynar xəttimizi bir daha xatırladım. 055-510-0202. Sizinlə sabaha dək sağollaşırıq. Siz isə Real TV-ni izləməkdə davam edin. Sağ olun, salamat qalın.